Salam mənim əzizlərim. Salam YouTube. Necəsiniz? Bizim bugün çox gözəl qonağımız var. Buyurun, Səmirəm Hüseynova. Və biz bugün sədəbli və dəli xəbərlər çatdıracağı bərabər çox maraqlı söhbətlər olacaq. Ona görə çaylar nə istəyirsiniz için kameranın qabağına gəlin, kamera ekran qabağına gəlin və bizimlə olun. Yine kamera və hər şeyin, şərabdır, hər şeyi götürün, oturun. Gəlin. Mənim əzizlərim, birinci xəbər Monika Bellucci. Siz bilirsiniz ki, Monika Bellucci mən çox istəyirəm. Hətta mən fikirləşmək istəyirəm ki, biz biraz oxşarıq var bizdə, obrazda onunla. Həmişə mən deyəndə ki, mən eyni qalım. Həmişə deyirəm ki, Monika Bellucci axı toca eyni qalır. Ona görə mən də qala bilərəm belə saçlarına. Ona görə amma maraqlı bir fotoset. Monika Bellucci fərqli, burası bir çox gözəl aktrisayla fotoset elədilər. Səmirəm, biz bilirik ki, səndə belə fotoset var. Bax. Və fotosu çox gözəldi və ha çox səs-küylü. Ha o birisi kamera baxmalıdır o tərəfə, ha. O tərəfi də. Nəçət çox maraqlı bir fotosetdir. Mən belə fotosetləri sevirəm. Məsələn, çünki çox qalmaqallı alındı. Siz indi ekranda görürsünüz. Sizcə səbəbi niyə qalmaqallı alındı? Çünki как бы однополая любовь nə deyirlər ona? Eyni cinsiyyət sevgisi yəni necə? Sevgi. Da onlara dəstək kimi yəqin ki şəkil çəkdiriblər. Siz bilirsiniz Monika Bellucci və məncə heç kəs deyə bilməz ki, Monika Bellucci tipo nə bilim nə seyləyir. Məncə bu sadəcə dəstək kimi. 100% bizdə onu sevənlər azalacaq, followerlər azalacaq. Əslində mən nabarot ona dəstək verirəm və mən xoşuma gəlir ki, amma mövzu nədir? Məqsəd ya da mövzu, yəni onlar LGBT üçün onu eləyirlər ya da ki, onun sevgisindən. Ha, necə maraqlı. Siz görəcəksiniz. Səmran xanım, siz necə baxırsınız buna? Və Səmranın şəkilləri. Bizim de Səmran'ın da şekilleri size göstereceğiz. Siz bakarsa çok süper kısa. Ben birinci defa gördüm bu fotoseti. Çok güzeldir. Düşünürüm, ümumiyyətli sevgi azad bir mevhumdur. Yani herkes herkesi sevebilir. Elbette. Burada büyük bir gebayet iş görmüyor. Ben de o fotoseti edende düzdüm. Ben siparişle etmiştim. Seçim karşısında insan olmur. Çünkü bu işin yolunu gedirəmsin, modelik işin yolunu gedirəmsin. Ben bunu devam ettirəmsin. Ben de orada utanç verici bir şey özümü görmüyorum. Və iki qadın sevgisini əks etdirəndə düzdür, insanlar çox mənə mənfi reaksiyalar verdi, hətta followerlər də azaldı. Həqiqətən. 5 sevən var idisə, 1 sevən düşdü. Aa, necə, mənə elə gəlirdi ki, belə fotosetlər olanda əksinə insanları follow etməlidirlər, maraq olmalıdır insanlardır. Mən düşünmürdüm belə mənə qarşı reaksiya yaranacaq. Hətta bəzi insanlar, bloggerlər çıxdılar haqqımda artıq olmayan hadisələrdən danışdılar. Çox mənə təsir elədi. Amma necə danışdılar? Yəni necə danışdılar? Yəni sən pis eləmisən, etmisən. Yəni dəstək olduğum üçün mən yenə də deyirəm, mən həyatda qaldığım sürəcədə kimsə Tanrının yaratdığına qarışa bilməz və mən dəstəkləməliyəm bir insan bəndəsi kimi. Onun kimlə nə ilişki yaşadığına, nə kimi sevdiyinə, kimlə həyat böldüyünə mən ona qarışa bilmərəm. Mən onun işinə də qarışmırsınız. Apple şirkətində artıq təzə bir qanun çıxıb ki, yarı işçilər LGBT nümayəndələri olsun, kişilərin əksəriyyəti. Onda gəlin belə deyək də, biz Apple-dan imtina edək ki, biz Apple istifadə edə bilmərik. Bura bir əslində çox gəyəli deyib. Yo, əslində çox belə bir şey, yəni baxaq elementar olaraq musiqi və s. elektron musiqi LGBT-lə başlamışdı. Yəni çox. Əslində, yəni mən də belə deyirəm ki, yəni mən belə fikirləşirəm ki, əgər insan kimisi sevirsə və heç kimi zorla, yəni heç kimi zorlanmırsa, biz necə qarışa bilər onun həyatına? Yəni onlar kiminsilər sevişə bilərlər. Yəni mənə nə? Onun evində, kravatında nə baş verir? Yox. Bizim problemimiz bilirsən nədir? Bu qeybətçilik. Çünki hamı qeybət edir. Kim kimlə yatır, kim kimlə nə bilir. Yox, o maraqlı ola bilər. Bizdə problem inkişaf etməməkdədir psixologiyada. Bəs niyə? İnkişaf etmirik, çünki savadsızlıq başalıb gedir. Oxumağa maraq yox, dərsə maraq yox. Məktəb vaxtından başqa-başqa şeylərə, daha çox sahələrə övladları göndərirlər. Oğlan olur 13 yaşında, deyirlər ki, geçsin xanımla danış olsun. Yox, bir dəqiqə, məsəl üçün. Məsələn, oğlanlıq çağına çaxır, bunu göndərirlər, istədi, istəmədi, bir xanımla tanış olmağa. Belədir də, yəni bizim qaydalarda bunu görmüşəm mən. Şahid mən görmüşəm. Mən çox dayanmasındım. Aha, onu bu amma italyanlarda da bu var axı. Oğlanı yəni amma yəni birinci qadın onlar onun həyatında.
Yox, olmamalıdır o. Bu psixologiyanı zədələdiyi üçün insanların psixologiyasında və belə davam edən insanların psixologiyasında, qadın kişi psixologiyasında problemlər yaranır. Onlar, a, qadın qadınla sevgilidirsə, vav, bu bir fahişəlikdir, bu bir mundarçılıqdır. Və Ama yaxud yine de kişi bakmağa kişiyle çok sevirler. Kadınlar sevişende çok sevirler bakmağa onu. Bilirim ki yakin ki Aha. porn saytlarda yani iki tane hanım bence daha da çok bakır say olacak. Ama Çünkü hamısı deyir ki hoşuna gelmiyor ama hamısı bakır. ve ikinci haber yok, ikinci sual vereceği Semra Hanım'a. Demeli ben sual da değil, ben demek istiyorum ki, ben de çok işitirim ki, ay de sen nice arıqlanmışsın? O de sen nice arıqsan? Sen hastasın? İnsanlar bu Ben de. medeniyetsizdir. Ele bir siz kök insanı görende ona demirsiniz ki, ay de sen nice kökelmişsin? Eşeğe okşuyorsan, sen önce ne bileyim danaya okşuyorsan. Bu aynı şeydir. Ben fikirleşirim ki bu medeniyetsizlikti. Sen nice fikirleşirsen. Bu Şimdi beni ümumiyetçe narahat gel edir. anoreksiyadan danışalım. Mesela ki, sana tez tez deyibler ki sen arıqsan Ay da ya sen yok. arıqsan, ay da sen Ben de arıqsan mesela yani. çok arıq olanda ben de demişler ki ha sen nasıl olup ya arıqsan. Yani arıq Ama siz olmak bilmirsiniz ki de. mesela sen necə arıqsan demeye bence arıqlanmışsan bence bu büyük kompliment. Ben öyle Bence kabul de. edemiyorum aslında. Çünkü bizde artık o kadar üstümüze baskı var diye biz düşünürük ki arıqlanmışıq demeli bizim Problemimiz sознание var. problem gelir. Hansı biz nedense arıqlanmışıq. Anoreksiya mən olan periyod Neden anoreksiya oldu sende? Mende anoreksiya birdenbire yaranmayıb. Mende podsознание 2 il gidiyor. Mən sadəcə həkimə getməkdən çox qorxurdum. Çünki bilirdim. Əslində özüm bilirdim, Ama yemirdim, neyden? Yani uşaqlar sen özü görende bir yemirdi. fikirleşmişsin ki sen köksen yani nece? Mən artıq güzgüyə keçirdim. Mənə deyirdilər arıqsan. Mən deyirdim, paxıllıqdan deyirsiniz mənə, paxıllıqdan deyirsiniz mənə. Sindrom Killian'a gelirdi. Bu həm endokrinolojik, həm də anoreksiyana bağlı bir xəstəlikdir. Özümü güzgüyə keçirdim, görürdüm, wow, bədənim kökdür. Hal-hazırda da o problemi daşıyıram, çünki tam sağalmamışam. Kök görürdüm, yemək yedizdirmək istəyirdilər, qaçırdım. Otuzdururdu stola, bəhanə axtarırdı. Məsələn, bir qaşıq artıq yeyəndə özür istəyirəm, öyümə gəlirdi mənə. Həmən tualetə qaçırdım. Onu da səbəb gətirən mənə yaşadığım baskılar oldu. Məsələn, mürəfiqəm var idi. Dəfələrlə deyirdi ki, açıq saçıq şəkil paylaşma. Ay bu şəkili paylaşma. Ailəm qalıb kənarda, təsəvvür edin, mənim anam atam heç mənim işimə qarışmır. Amma rəfiqəm ki başladı, sən bu şəkili paylaşdın, mən indi oğlan məni almayacaq. Sən bunu etdin, sənə Aa. görə oğlan məndən ayrıldı. What? Aa. Yəni belə şeylər mən əslində susurdum. Abuser'ın. Çünki Da. forever belə deyirdim ki, yəni I don't Abuser'sı care. yani gizlidir bu çok böyle Ha, maralıdır. yani Yani o kadar sana baskı, baskı, baskı. Bu Azerbaycan'da pistir, bu Azerbaycan'da ister istemez manipülasyon elenmişti. Yani böyle diyeyim. Beyin şuur altı mənə keçmişdi və mən bundan artıq depressiya keçirirdim. Özüm özümdən asılı olmayan. Yaxşı ki, Necə sən hər maraqlı. şeyi Ama bunu sen yani çok fikirləşdirsən və böyle bilirsən. möhkem kadına oxşayırsan. Yani böyle demir kadına oxşayırsan. Ve Əlbəttə. necə bu baskınlar sənə təsir eləyə bilərdi? Yani ama İstəyirdim, Rəfiqənlə itirmək daha istəmirdim. yoxdur Rəfiqəm, münasibətiniz. xeyr, rəfiqəm Çox yox, yaxşı. rəfiqəm. Belə insanlardan Uzaq uzaq olun. olun. Uzaq olun. Ne? Belə insanlardan kaçın. Rəfiqəmi istəyirdim, çox itirmək istəmirdim. Deyirdim, tamam, silirəm. Bunu paylaşırdım səhərsi günü. Soyunmusan sen, problemdir bu bizim millet üçün. Sen düşünmürsən ailə həyatı, sen Çusu düşünmürsən vini de, o gələcək. sende çusu vini şey Ay sağ ol, Aha. artık deyirdim, I don't care, ya ki bunu da silirəm. Ama görürüm ki işimde azalman gelir. Mənə artık sipariş az gelir. Şirket deyir, her defa mən bunu deyirəm çektirmirəm, onu deyirəm çektirmirəm, bunu deyirəm çektirmirəm. Minus məndən gelir. Elbette Yani ki çünkü rəfiqəm o gəldi, sənət ve rəfiqəm mənə kariyer deyirdi. yani rəfiqələr niye böyle şey o neyden yani yine de istemiyorum demek ki Düşünürdüm o yani onun psixologiyasında paxıllıq. özün yok. Paxıllıq düşünmez. Onun psixologiyasında özünde problem olduğu için o düşünürdü ki böyle olmak terbiyeli sayılır. Herçen bu böyle değil. Ben o kadar harici modeller var ki onlar Ele biz ben ondan şoktayım danışmak aslında. Ben istedik ki şoktayım ki ha, rəfiqələr böyle aslında şeyler ilir. ben o Rəfiqələr bir sindromu geçirdim ve mənə 36 kilograma düştüm. Oha Onda 36 artık təsəvvür mənə eləyin. yalvardılar, yakardılar ki təcili getmezsen. Çünkü zob değildi, tiroid mənə gelmişti. Tiroid de zobdan daha tehlikelidir. Yani bunu herkes bilir. Tiroid mənə gelmişti düğünler, o dedi əməliyyat, bu dedi onkoloji, o dedi bu. Mən dedim, vabşi içeri getmirəm, korkuram. Mən ölsəm de, qalsam da belə qalacağım. Yani mənə El bıçaq değmeyin. altına girmesin. Girmek istemedim bıçaq altına.
Bəs indi incəsən? İndi Neçə kimlərdən kilosan indi? uzaqlaşdım. Mən özümü düzəltməyə başladım. Heç vaxt çünki düşməyi tam sevmirəm. Düşüşümü qəbul etdim. Bəli, doğru, mən düşdüm. 36 kiloqram oldum. Mən tamamen belə uzanırdım. Təsəvvür edin, mənim bunu qaldırmağa, bu belə Yox idi qaldırmağa güc enerji. yox idi. Mənim başımı qaldırırdılar ki, boyun qırılmasın. Su çizdirirdilər mənim. Tezdənən uzatdırırdılar. Çok Sistem. korkulu bir şeydi. Çox təhlükəli xəstəlikdi, Da. anoreksiya. Bu Ben onsuz həqiqətən. ruhsal xəstəlikdi və o an gördüm ki, o insanlar yanımda deyil. Ve Hərçənd ki, özüme başladım, yani özüme tək gelmeye. qaldım, yani belə deyim də, bir Da. yandan valideynim korona aldı, anam korona keçirdi və mən tək evin altında bir ay xəstəxanadan evə gəlsin, kimsə yanında yox, sənə gətirsin, su versin, çay versin. Qalırsan ki, kimlərə görə özünü fəda edirsən, artıq yolda, ortada da tək qalırsan. Yani insan düşəndə tək qalır. Düşünün. Mən o düşüşümü anladım, dedim bundan artıq düşmərəm. Və biz istəyirik müzakirə eləmək. Semranın geçen fotosesiyası var. Mənim çox xoşuma gəldi güllərindən. Çok Biz indi güzeldi size onu əslində. göstereceği güzel bir Da. fotosayı da çık. Və ona oxşayan, məsəl üçün Gigi Hadid öz bacısıyla döyüşülü fotosesiyası eləmişdi Vogue üçün. Bir de Irina Şeyh Vogue üçün. Yenə de Emilia Ratajkowski, hamı bilir, Bazar üçün. Eyni fotosesiyalarda, to есть belə art, lüt, nude da onu deyirlər. Ve ben demek istiyorum mesela için Gigi Hadid bacıları, onların atası Müslümandı. Siz bilirsiniz, Irina Şeyh Tatar'dı benim kimi ve biz Müslümanız. Ve ona göre demek istiyorum ki Sənət fərqli bir şeydi yani. sənət farklı bir şeydi. Gəlin heç kimi qınamayaq ve heç kimi çox müzakirə etməyə. Məsəl üçün, yenə də deyirəm ki, kimisə gördüz lüt, kimisə gördüz kök, kimisə gördüz arıq. Yani heç kimin hayatına karışmayın. Bence eğer nesel demek istiyorsanız yaxşı bir şey değil. Mesela için arı Belə insanı peşman görse deyin ki oldum ne ki. güzel arıqlamışsın. Ya da siz Ne bizi görürsünüz. güzel görsənirsən. İnanırsız o kadar peşman oldum ki mən deyəndə ki mənim atam namaz qılır. Yani Müslümanın zaten vəzifəsi de, birimizin vəzifəsi de. Mən indi belki ola bilər işten əlayı, belki ola bilər həyatımdan dolayı, belki sənətimdən dolayı. Cavanlıq insana buyurulub yaşamaq üçün. Belə Bəli. deyim. Cavansan, deli qısovsan, qanın dəlidir. Yəni bunun sənə günah olduğunu kimsə sübut edə bilməz. Bəli, məncə Sən də. əgər kimisi öldürmürsən, kimisə fahişə deyib ləkə atmırsansa, Aha. birimizin eybi varsa, mənim borcum da eybimi gizlətmək. Mən əgər sənin eybi kimisə yanında açaramsa, o deməkdir ki, mən zəlil insanım. Amma bizdəkilər bu vəzifələri yox, hani soyundu fahişə deyək ona. Ona fahişə deyək, qoy evdə qalsın. Narahat olmayın, evdə də qalmışıq. Yo, Biz de hoşumuza gəlir evde kalmak aslında. yəni belə fikirləşək. Advokat kimsə varsa bizlə əlaqə saxlayın. Çünki əslində bu qanunsuzdur. Kiməsə Şer atmak şər atmak ümumiyyətcə kiməsə eləmək. qanunla Sen yani. dilerimi zəng Sən edebilirim. yaxşı. Sponsor zəngin. Alo, alo, davay. Advokat, yo, birinci advokatla. Advokatla bizlə işləmək istəyirsiniz? Alo. Elə Gəlin böləcəyik 300 manatdan. Başımı 300 de. Zengedecilim yardımdan çıktı. Advokatlar Pul, zengin advokat ya değilse pul sen versin. pul. Davay pul, dengi. Niye? Keçmiş sevgilerimi zengin. Davay keçmiş sevgi, pul kadar. Ansamız sponsor şirket. Bize zeng vurursa, Alo bize zeng vurursa. Alo, alo. sponsorlar. Tam saat boyu bastı. Alo, alo. Alo. Azizlerim, biz yekunlaştırırıq bizim güzel bir haberimiz demek istiyordu, güzel bir verişimizi. Biz Semra'nı biz sevirik. Semra'nı çok Çok istiyoruz. incədir. Çok incədir, çok böyle, çok Ağıllıdır hoşuma geldi, aslında. geldi Semra. Biz birinci Da. defa böyle ürenece Söhbet olur. söhbət olur. Bəli. Ve ben çok şadam, Ben çok de güzel çok bir şadım. Ben de çok kızsan. Ve iç dünyam şadım, da çok güzeldi. Ve sağ olun. Teşekkür böyle bir, ederim. ben çok şadım ki sen artık pis insanlardan uzak oldun. İnşallah hiç kim yani daha rast gelmeyeceği Da. sana böyle. Abuser zaten hiç kim. Ona göre böyle insanlar yanınızda olanda kim size baskınlık eder ki sen pissen. Böyle eyleme vesaire. Onlardan uzak olun çünkü onlar Paka hele bir paka öz onlara. hayatını sizin üstünüze atmak Onu istiyor. diyebilirim ki kim hayat tarzınızı değişmek istiyorsa o sizi bataklığa sürükmeye isteyen insandır. Eşittin? Eşittin. Sen eşittin? Paka. Paka.